Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün Avropa Şurasının baş katibi Maria Benişoviç Buçin iştirakı ilə Avropa Şurasının Azərbaycan üçün 2022-2025-ci illər üzrə yeni fəaliyyət planı təqdim edilib. Mərasimdə Azərbaycan Ədliyyə Naziri Fikrət Məmmədov, Azərbaycan Xarici İşlər Nazirliyinin Avropa Şurasının Bakı ofisinin nümayəndələri, benefisiar təşkilatlar və beynəlxalq təşkilatların təmsilçiləri iştirak ediblər. Buçin bildirib ki, fəaliyyət planı Azərbaycanla birlikdə monitorinq qruplarının hesabatlarına əsaslanaraq hazırlanıb. Planın əsas məqsədi isə Azərbaycan xalqının demokratik cəmiyyətdə yaşaması, demokratik təsisatların inkişafını sürətləndirməkdir. Avropa Şurasının Azərbaycan üçün 3-cü fəaliyyət planının büdcəsi isə 9,6 milyon avrodur. Prezident İlham Əliyev Xarici Kəşfiyyat Xidmətinin yeni səlahiyyət verdi. Bununla bağlı o fərman imzalayıb. Fərman əsasən Xarici Kəşfiyyat Xidməti tərəfindən öz ehtiyatına keçirilmiş hərbi vəzifələr üçün toplanışa göndərildikləri gün toplanışın başlanğıcı, toplanışın başa çatması ilə əlaqədar müvafiq əmr əsasında şəxsi heyətin siyahısından çıxarıldıqları gün isə toplanışın sonu sayılacaq. Ötən gün paytaxtın Location gecə klubunda baş vermiş partlayışla bağlı başladılmış cinayət işini Baş Prokurorluğun İstintak İdarəsi aparır. Baş Prokurorluqdan verilən məlumata görə toplanmış ilkin sübutlarla müəyyən edilib ki, qeyd olunan obyektin mətbəxində qanunsuz olaraq eləcə də mövcud qaydaların tələbləri pozulmaqla propan qazının sıxılmış mayesi ilə dolu olan qaz balonundan istifadə edilib. Həmin qaz balonunun partlaması binada dağıntılara və yanğına səbəb olub. İstintak zamanı yanğın təhlükəsizlik qaydalarının riayət edilməsinə məsul olan yaşa obyektini icarəyə götürmüş Mercer's Food MMC-də administrator işləyən Rəsul Rəsulova cinayət məcəlləsinin yanğın təhlükəsizliyi qaydalarını pozma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda, həmçinin MMC-nin təsisçisi klubun menedjeri Orxan Səfərova cinayət məcəlləsinin səhlənkarlıq, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır cinayətlərə səbəb olduqda maddəsi ilə itham elan edilib. İstintak zamanı qeyd olunan ərazi üzrə yanğın təhlükəsizliyinin təmin edilməsinə məsul olan Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidmətinin 2-ci ərazi Dövlət Yanğın Ərazi İdarəsinin inspektoru Ruslan Məmmədov tərəfindən vəzifələrin icrası zamanı səhlənkarlığa yol verilməsi müəyyən edildiyindən sonuncu cinayət məcəlləsinin 314.2-ci maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb olunub. Hər üç şəxs barəsində həbs qətimkan tədbiri seçilib. Xatırladaq ki, baş vermiş partlayışla bağlı bir nəfər həyatını itirib, 37 nəfər şəxs isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb, 14 avtomobilə, bir mənzilə və 2 qeyri yaşayış obyektinə ziyan dəyib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin həbsdə olan sabiq aparat rəhbəri Əjdər Cəbiyevin cinayət işi üzrə bugün Bakı Ağır Cinayətlər Məhkəməsində növbəti məhkəmə prosesi keçirilib. Prosesdə Əjdər Cəbiyev son sözünü deyib. O, məhkəmədən şəxsiyyətinin və nüfuzunun nəzərə alınaraq ədalətli qərar qəbul edilməsini xahiş edib. Məhkəmənin yekununda hakim Əjdər Cəbiyevə hökm oxuyub. Hakimin hökmünə əsasən o 8 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Xatırladaq ki, Əjdər Cəbiyev cinayət məcəlləsinin mənimsəmə külli miqdarda törədildikdə, vəzifə səlahiyyətlərinə sui-istifadə və külli miqdarda rüşvət alma maddələri ilə təqsirli bilinirdi. Əjdər Cəbiyev eyni zamanda Azərbaycan Yazıçılar Birliyinin üzvü olub, şair publisist Əjdər Ol təxəllüsü ilə tanınıb. Amerika Prezidenti Joe Biden Rusiya ordusu tərəfindən törədilən hərbi cinayətlər səbəbindən Vladimir Putin haqda istintaqı başlamağa çağırıb. O, Buçada baş verənlərin hiddət doğurduğunu və bunu hamının gördüyünü deyib.
Eyni zamanda Vladimir Putini hərbi cinayətkar adlandırıb. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen Twitter səhifəsində hərbi cinayətlərin sənədləşdirilməsində yerli baş prokurora kömək üçün Avropa Birliyinin Ukraynaya müstəntiqlər göndərəcəyini deyib. Bu arada dünyanın 40-dan çox ölkəsinin nümayəndələri Rusiyanın Ukraynada törədə biləcəyi hərbi cinayətləri və insanlıq əleyhinə cinayətləri birlikdə araşdırırlar. Bazar günündən itibarən Əfqanistanda tiryək və xaşxaş da daxil olmaqla narkotik vasitələrin əkini qadağan edilib. Bununla bağlı Əfqanistanın ali lideri Heybətullah Axundzadə fərman imzalayıb. Fərmanda narkotiklərin istehsalı, istifadəsi, daşınması, ticarəti, ixracı və idxalı yasaqlanıb. Hər kim fərmanı pozarsa, məhsulları dərhal məhv ediləcək və onu pozan şəxs şəriət qanunlarına uyğun mühakimə ediləcək deyə Taliban Daxili İşlər Nazirliyində məlumat verilib. Birləşmiş Millətlər Təşkilatının Narkotiklər və Cinayətlər üzrə İdarəsinin noyabr ayında açıqladığı hesabata görə Əfqanistanda tiryək yığımı 2021-ci ildə keçən illə müqayisədə 8% artaraq 6,8 min tona çatıb. Hesabatda xəbərdarlıq edilib ki, qaçaqmalçılıq yolu ilə gətirilən təxminən 320 ton saf heroin hasilatı dünya bazarlarında yayılmasına səbəb ola bilər. Bu arada onu da xatırladaq ki, dünyanın ən böyük tiryək istehsalçısı olan və qlobal istehsalın 85%-ni Əfqanistanda ikilən tiryək və xaşxaşlar təşkil edir. Və sonda aprelin 6-sına gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Axşama doğru cənub-qərb küləyi güclü şimal-qərb küləyi ilə əvəz olunacaq. Ayın 7-sində isə axşam külək güclənəcək və yağış yağacaq. Havanın temperaturu isə gecə 8-10, gündüz 16-18 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında isə hava əsasən yağmurlu olacaq, dağlıq ərazilərə qar yağacağı gözlənilir. Havanın temperaturu gecə 7-12, gündüz 23-28 dərəcə isti, dağlarda gecə 3-8, gündüz 11-16 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.